Hörmətli izləyicilər, salam. Bu gün 8 iyun 2024-cü il, saat da 16:27 dəqiqə. Mən Yardım rayonunun Ostar kənd Həndəbərində Panki deyilən ərazisindəyəm. Yəni yurdumuzu tanıyaq və tanıtırıq layihəsi ilə füsunkar təbiətimizi xüsusən YouTube kanalımızda əsasən həmvətənlərimiz üçün uzaqda, xaricdə olan həmvətənlərimiz üçün nümayiş üçün süjet çəkməyə qərar vermişdim və burada aşağıda bir ot biçənəkləri çəkərkən və burada xəbər tutdum ki, yuxarıda bir yəni həm yerlimiz, o sərkənd cəmatından olan mükərrəm Axund Müştəba oğlu bünyadlı belə bir gözəl layihə ilə həm kəndlilərimizə, həm yerlilərimizə, həm də uzaqdan, yaxından gələn qonaqlarımız üçün bir necə seyrangah tikib. Bax, bu seyrangahın aşağıda xəbər tutandan sonra çıxdım bura. Burada indi mükərrəmi mən görmədim. Burada axtardım, görmədim. Dedilər aşağıdadır, ot biçir, oraya getməyə fürsətim yoxdur, bayaqdan gedərəm. Bax, bu seyrangah doğrudan da, bax, bura gəldim, görürsünüz, kimsəsizdir, mükərrəmə məxsus olan avtomobil buradadır. Deməli, bura avtomobillə rahat şəkildə gəlir. Amma seyrangah doğrudan da məni valeh etdi. Bax, buradan indi sizə göstərirəm seyrangahı. Seyrangahı da təzə istifadəyə verib, tikib istifadə verib. İndi mən sizə seyrangahın nə məqsədlə tikdiyini də göstərəcəyim. Burada seyrangah doğrudan da füsunkar bir aləm. Aləm, hörmətli izləyicilər, bax siz görün. Burada oturan, əyləşən və burada bu ekoloji cəhətdən xüsusən yardımlı ağartı məhsullarını dadan bir kəs və eyni zamanda indi bu ərazidə yəqin ki, kabab etməyə də xüsusən qoyun quzu ətindən kabab etməyə istəyənlər üçün də şərait var. Təzə tikib istifadə verib. Bax burada, amma burada xüsusi mən bir gözəlliklə və ətraf aləmə bir baxın. İndi mən burada icazəsiz gəlmişəm. Yəqin ki, onlar çox sadə, təvəzzökar və xeyirxah adamlardır. Mənim səhvimi də bağışlayırlar. Yəni, bu süjeti də icazə ilə onlardan YouTube kanalımıza paylaşmağa çalışacağım. Burada əyləşənlər bir tikə yiyəndə, bu ərazinin mənzərəsini seyr edəndə hansı istər keçirdiyini siz şahid olarsınız. Yəni, burada gəlsəniz, burada ətraf aləmdə Quludaş Sıra dağları, bax, Quludaş Sıra dağları yardımlı daş qabırıqları deyirlər. Qarşıda əyləşən, qarşıda olan və uzaqda olan Qızıl Qaya və o davam edən 7 qardaş və sıralar da Cəlilabad ərazinə qədər davam edən, bax, Quludaş Sıra dağlarının bu ərazidə son dərəcə füsunkardır. Füsunkardır, hələ mən bura biraz da gecikmişəm, çünki bu ot biçənəklərində xüsusən yazın girişində lalələr aləlvanlığı ilə xüsusən gəl-gəl deyir. Burada da yaz yağışından deməli dalanmaq üçün də görürsünüz ki, bunun üstü də etibarlı şəkildə örtülüb və ətrafda da hətta bəzən burada qafadan və digər çay qaynatmaq üçün avadanlıqlar var. Ətrafda da hətta Panki bulağının və burada su da var. Yəni, bildiyimə görə Məcər çayından bu ərazilərə su çəkilib, amma bunun yiyəsi burada olmadığı üçün ondan məlumatlı deyiləm. Ramiz Cabbarovun sözlərinə görə, ya Ostar kəndinin Ramiz Cabbarovun sözlərinə görə bura su da gəlir. Yəqin görürsünüz, elə mən də gördüm. Burada yəni plastik boru ilə su gəldiyini deməli əyanı şəkildə görə bilərsiniz. Meşənin əhatəsində, xüsusən aylı gecədə, yay vaxtı, burada bir heç bir yəni fikirləşəsiz şəhərdəki kimi deməli ağacaq qanadlar cəfələrində belə şey yoxdur. Çünki hava həmişə burada sərin olur. Füsunkar bir mənzərə. Aşağıda isə Panki, Pankidən Məcəyir deyilən əraziyə gedən, Məcəyir bulağına gedən ərazinin ətrafı. Yəni Ostar kəndindən təxminən 2 km məsafədə
Dostlar kəndinə də mən bildiyimə görə 3 kilometr, haradasa 5 kilometr Yardımlı şəhərindən bura gəlsəniz, burada istirahət edə bilərsiniz. Ramiz Cabarovun sözlərinə görə Mükərrəm burada